Gürcüstanda azərbaycanlıların kompakt yaşadığı bölgələrdən biri də Saqarəcə rayonu Yormuğanlı kəndidir. Kəndin əhali sayı təxminən 20 min nəfərə yaxındır. Qədimdən qalan adət-ənənəyə görə Azərbaycan xalqı yazın gəlişini yeni ilin başlanğıcı kimi qeyd edir. Novruz bayramı 4 çərşənbədən, su, od, torpaq, külək çərşənbələrindən ibarətdir. İlaxa çərşənbəsini isə Gürcüstanda yaşayan Azərbaycan xalqı xüsusi təntənə ilə qeyd edir. Bugün Saqarəcə rayonunun Yormuğanlı kəndində adət-ənənələrimizə uyğun Novruz bayramı necə qeyd edildiyini görmək üçün qonaq gəlmişik. Çərşənbələrdə, xüsusən də İlaxır çərşənbəsində eyni zamanda bayram günündə hava qaralana yaxın, tonqal qalanlar və yaşından asılı olmayaraq hər kəs onun üzərindən ağırlığı muğurluğun burada qalsın, dərdin bəlam odda yansın deyərək tullanır. İnsanlar od üzərindən atlanaraq bu sözlər deyərlər. İnanca görə, odun üzərindən tullandıqdan və bu sözlər deyildikdən sonra onlar köhnə ilin dərdindən, bəralarından, xəstəliklərindən qurtulacaq, yeni ilə paçlanmış, təmizlənmiş, sağlam olaraq gedəcəklər. Hüseynovlar ailəsi də belə edir. Respublikamızda sülh olsun, bolluq olsun, bərəkət olsun. Biz Allahdan bunu arzulayırıq. Novruz bayramında şənlik olur. Üstündən oddan hoppanırlar, deyirlər ki, ağrım, uğurum bu köhnə ildə qalsın. Qoy onunla da barabar bizim devlətimizin ağrısı, uğrusu geridə qalsın, gələcəyimiz xoş gəlsin. Bizim Yormanlı icması Novruz bayramını rüzgu bərəkət kimi görür. Yaxşı, gözəl şirinliyət hazırlayırıq, qız veririk, qız alırıq. Xoşbəxt aylardan biridir bizim üçün. Ümumi Yormuğanlı xalqı adından bütün Gürcüstanda yaşayan millətin firavan, yaxşı yaşamasını Allah Taaladan arz edirik. İlqar Hüseynovun ailə üzvləri tonqal ətrafına toplaşdı. Məhəllənin balacaları isə öz bayram paylarını aparmağa gəldilər. Balaca uşaqlar, baca-baca payımızı verin deyə həyətə daxil olurlar. Uşaqların səs-küyü, şənliyi bu ailənin bayram əhval ruhiyyəsini bir daha artırdı. Yorumqalın kəndindəki Novruz adətləri haqqında evin xanımdan soruşduq. Xanım bizə baca-baca payı haqqında danışdı. Qeyd edək ki, Yorumqalıda baca-baca payı papaq atmağa deyilir. Novruz bayramı bizim ən əziz bayramımızdır. Novruz bayramında səmənlər bəzənir, şirin çörəklər bişir. Baca-bacıya uşaqlar gəlir, keçəpurtlar gəlirlər, bəzənirlər, üzləri maskalanır. Sürfə yeməklərindən də ət bişiririk, dolma bişiririk, plov dəmləyirik. Ən əziz sürfənin bəzəyi plovdur. Qonaqlar gələnlər, gedənlər. Belə bir ən əziz bayram keçirilir. Mən də bu öyün xanımı olaraq bütün elimizin balalarına, hamısına ruzu, bərəkət, can sağlığı, uzun ömür arzulayıram. Bu Novruz bayramından bərabər hamıya xoşbəxtlik gəlsin, can sağlığı gəlsin. Novruz bayramı qonaq qarasız olmur. Bayram günü evə gələn qonaq ailənin bayramına şənlik qatır. Hüseynovlar ailəsinin bu Novruzda heç qonağı da bu ailəyə sevinç gətirdi. Mən Yormanlı kənd sakini, bütün Yormanlı əhalisi adından ümumiyyətlə, Gürcüstanda yaşayan Azərbaycanı, eləcə də bütün Gürcü xalqını bugünkü Novruz bayramı münasibəti ilə ürəkdən təbrik edirəm. Onlara gələn bu Novruz bayramı, ruzu bərəkət, xoşbəxtlik, ölkəmizə sülh əmin-amanlıq gətirsin. Novruz süfrəsində ailə üzvləri, qohumlar, qonşular birlikdə xalqımızın ən gözəl bayramını qeyd edir. Davud Gülməmmədova Yormuğanlı kəndində doğulub böyüyüb. Deyir ki, Novruz bayramı onun ən sevimli bayramıdır. Bu günə həmişə xüsusi hazırlaşır. Onların kəndi üçün yazın gəlişinin bir başqa abu havası var. Adət ənənələrə gəldikdə isə bu kənddə xalqımıza məxsus bir çox adət ənənələri qoruyub saxladıqları kimi Novruz adət ənənələri də nəsildən nəsilə keçir. Yormuğanlı icmasında tək kənddə deyil. Yəni, Novruzdan daha çox belə axır çərşəmə daha çox qeyd olunur. Əsas adətlərimiz oxşardır. Yəni fərqli çox bir adətimiz yoxdur. Nə tər ki Azərbaycan başqa regionlarında olduğu kimi burada da süfrəmiz eynidir, səmənimiz eynidir. Ancaq bizdə daha bir xüsusidir. Çünki biz həm torpağı əkib becərən xalqıq, həm də ki o oturaq üçün də istifadə edirik. Ona görə bir yaşıllıq bizim üçün iki qat bərəkət deməkdir ki, həm torpaqdan gələn məhsul, həm də ki otun bitməsindən elə bizə daha çox bərəkət gətirir. Bu bayramın ən əsas amillərindən biri də odur ki, bütün ailə üzvləri, yaxınlar bir araya toplaşır və küsürlər barışır. Hər kəs bir-birini bayramı təbrik edir və təbiətin bizə verdiyi nemətlərə görə şükür edərək bir-biri ilə sevincilərini bölüşürlər. Bir-birlərini təbrik edirlər.
Novruz bayramı münasibəti ilə bütün Gürcüstanda və bütün dünyada olan həm yerlilərimizi, yəni Azərbaycanlıları təbrik edirəm və onlara hər kəsə uzun ömür, can sağlığı, ruzi, bərəkət arzulayıram. Yormuqanlı kəndində Hüseynovlar ailəsi Novruz bayramını belə qeyd etdi. Biz də bütün 1-ci kanal kollektivi adından bu ailənin təbriklərinə qoşularaq hər birinizin Novruz bayramını təbrik edir, süfrələrinizə bol ruzi, bərəkət, ailənizə isə can sağlığı arzu edirik.